Azərbaycan Tibb Universiteti və İstanbul Universitesi Cərrah Paşa Tibb Fakültəsinin məzunu, Urologiya, Andrologiya şöbəsinin rəhbəri Ardı var. Çalışdığı Grand Hospital xəstəxanasının sevimlisi, əsas məsələ budur, bundan başlamaq lazım idi. Azərbaycan, İngiliz, Rus dillərini mükəmməl bilən, səmimi insan, peşəkar mütəxəssis, doktor Qardaşxan Məmmədov. Mən buraya gələndə ilk öncə təşkilatının təbii ki, bu nümayəndəsi gəlmişdi. Mən bu tarımda təbii ki, bu hər kəsə var, tək mən olaraq deyiləm, amma diplomlar var idi. Mən demək, heç bir tarımdan sonra istər Azərbaycan, istər Türkiyədə məzun olduğumuz və Avropa ölkələrində olan diplomlar. Əsas odur ki, mən deyim, bir həkimlərlə görüşməsi. Təşəkkürlər, bu da sizin layiq olduğunuz diplom.